OPEC'in qərarı qüvvəyə mindi. Neft bahalaşacaq. OPEC və OPEC xaricində neft ölkələrinin gündəlik istehsalı 500 min baril azaltmaq qərarı bugündən tətbiq olunacaq. Bu qərar 2019-cu il dekabrın 6-sında Avstriyanın paytaxtı Viyanada OPEC nazirlərinin toplantısında qəbul edilib. Bu qərar 2020-ci ilin martına qədər tətbiq ediləcək. Səudiyyə Ərəbistanının enerji naziri Şahzadə Əbdüləziz bin Salman qeyd edib ki, 500 min barilin azalmasının 176 min barili onun ölkəsinin payına düşür. Mütəxəssislər bu qərarın xam neftin qiymətlərinin bahalaşmasına təsir edəcəyini düşünürlər. Belə ki, neftin qiymətinin bahalaşacağı barədə proqnozlar verilir.